Əyyam-ı Fatimiyyədir. Xanım Zəhra günləridir. Allah bizi Peyğəmbər və əhl-i beytindən dünya və axirət ayrı salmasın. İlahi əllərimizi naümid qaytarma. Amin deyən dilləri lal öldürmə. İlahi gələn günlərimizi xeyirli və bərəkətli qərar ver. İlahi pis günlər, yaman günlər bizə, müsəlmanlara, möminlərə, xalqımıza, millətimizə göstərmə. İlahi hər kəsə xoş günlər nəsib elə. Xalqımız üçün xeyirli və bərəkətli, həm də daimi qərar ver. Xalqımızın, millətimizin, ümmət-i İslamın başının üstündən yaman yerlər ilahi əstirmə. İlahi bizi gücümüz çatmayan sınaqlarla imtahana çəkmə. Düşmənlərimizi xar və zəlil elə. Şəhidlərimizi qəriq-i rəhmət, ailələrinə gözəl səbr, inayət elə. İlahi və Rəbbim Muhammed ali Muhammed hörmətinə xəstələrimizə, nəzərdə olan xəstələrə, evlərdə olan xəstələrə ilahi və Rəbbim tezliklə şəfaya acil mərhəmət elə. Əsirlikdə olanlarımız, işi müşkülə düşənlər, özü dara düşənlər, Allah işlərinə özlərinə tezliklə fərəc ver. Qərib İmam Rıza əleyhissalam hörmətinə qəriblikdə olanlarımız, ruzu dalıcan gedənlər, elm dalıcan gedənlər, qürbət ölkələrdə olan həmvətənlərimiz, mömin qardaşlarımız Allah hamısın hifz elə. Ələl-xüsus hərbi xidmətdə olan cavan qardaşlarımızı, əsgər və zabitlərimizi Allah öz pənahında saxla. İlahi işlərimizin, ömrümüzün aqibətini xeyirlə xətm elə. İmam-ı zamanımızı səlamət elə. İnşallah şərafətli zuhurunda da təcil qərar ver.